Bəy, Star Ablayevanın 43 yaşı var, bir dənə də uşağı var, 13 yaşında qız uşağıdır. 3-4 il bundan əvvəl onun səhhətində problem yaranıb, onurğa sütununda. Da, bu adamın da, o vaxt atası da sağılmış, atası əlində nə imkanı var, maşını var, ev var, hamısını satıb 100 minə qədər bunlar pul qoyublar. Bu 100 minin bir dənə nəticəsi olub ki, bunun səhhəti tamam əldən gedib. İndi bu adam bu qədər xərcin müqabilində, bu həkimlərin məsuliyyəti ucbatından İndi gəlib yataq xəstəsi. Ya 34-43 yaşında xanımdır, ayağa dura bilmir. Ancaq elə yataq. Sizlə orada mənim bildiyim qədər o yataqdan danışacaqdır. Bu da həkimin səhlənkarıdır. Milano Hospitalda buna iğnələr vurulandan sonra bu tamam əldən düşüb. Öz ayağı ilə ora gedən adam sonra xərəkdə çıxıb gəlib. Bu həkimlərin nəhayət kimsə bir dəfə bunun yaxasına yapışıb silkələməlidir ki, sən bu insan həyatı ilə bu qədər oynamalı deyilsən axı. Cavab vermədilər buna görə. Cavan xanımdır, bu qız uşağı var, bunun da yaşama haqqı var da. Bunun bu dəqiqə bilinmir. Bəlkə də mən bilmirəm, bəlkə də heç bir özü də hər dəfə ağlayır ki, istəyir, çıxıb bəzi kanallara da çıxıb, özü də xahiş eləyir, yalvarır ki, bunun uşağına bir yer duran olsun, bu belə getsə məhv olacaq. Niyə məhv olmalıdır ki o? Azərbaycanda biz danışanda deyirik ki, ən inkişaf eləmiş ölkəyə, inkişaf eləmiş ölkənin vətəndaşı bəyər bizim gözümüzün qabağında əriyib ölməlidir. İndi həkimlər başına nə oyun gətirib Sara xanımı, yəqin ki, özü deyər onları. Sitara xanım eşidək, Sitara Abdullayeva, həkim Bəli, səhlənkarlığın bəli. qurbanı olmuş. Sitara Hər xanım vaxtınız eşidək. xeyir olsun. Hər vaxtınız xeyir olsun. Mən artıq neçə illərdir bu xəstəliklə bağlı müraciət etmişəm həkimlərə. Yəni əzələ ağrıları ilə getmişəm, sadəcə olaraq öz ayağımla getmişəm. Yəni uzun müddətli nevroloqların müalicəsini almışam. Yəni mən özüm də tibb işçisiyəm, müalicə işi fakültəsini bitirmişəm və mən özüm də görürəm ki, bunlar mənə hər dəfə qeyri-düzgün müalicələr yazıb, qeyri-düzgün yəni yanaşıblar da bu xəstəliyə düzgün diaqnoz qoyulmayıbdır. Mən hər dəfə demişəm ki, problem onurğa sütunundadır. Deyiblər onurğa sütununda bir şey yoxdur. Yəni bu artroz deyilən bir şey hər kəsdə var. Məni o qədər yanlış müalicələr eləyib. Hər müalicədən sonra mən daha çox ağırlaşmalar məndə baş verib. Yəni sonuncu dəfə də mən Milano Hospitalda olmuşam. Milano Hospitalda da mənim gərgin əzələlərimin içinə götürüb langidaza iynəsi vurublar boynuma, başıma. Və mən ondan sonra daha çox ağırlaşaraq Avrasiya Hospitalına ağır vəziyyətdə yerləşdirilmişəm. Və həkimə də özünə müraciət eləmişdim ki, Milano Hospitaldakı mənim bəs sizin iynələrdən sonra mən çox ağır pis vəziyyətə düşmüşəm. Yəni məni oradan qovub, yəni necə deyim sizə, deyə bilmirəm də çox sərt cavab verib. Mən neçə pasientlər görmüşəm ki, yəni ondan şikayət eləyiblər. Yəni belə olub, belə hallar olub. Yəni söhbət ondan gedir ki, Azərbaycan səhiyyəsi mən başa düşə bilmirəm ki, niyə bu günləri bax bu səviyyədədir, bu vəziyyətdədir. Niyə biz insanlar bax belə həkimlərin, belə səhnəkan həkimlərin qurbanına çevrilməliyik? Gənc insanıq. Yəni nə üçün biz həyatımızı bax belə məhv olmalıdır bizim həyatımız, yəni böyük həkimlərin ucbatından. Külli miqdarda yəni mən vəsait tökmüşəm, külli miqdarda yəni maddiyat sərf etmişəm və buna baxmayaraq məni əlil vəziyyətinə gətirib çıxardıblar. Mən bugün yataqdayam. Mən hətta bu xəstəliklə bağlı bu həkim mənə iynələri vurandan sonra mən ağır vəziyyətdə Avrasiya Hospitalına yerləşdirildim. İnanın orada gecə mən deyə bilmədim mən nə vəziyyətdə. Da mənə çarəsini də tapmayanda xəstəliyin adını qoyurlar ki, nevrozsan, psixsən, dəlisən. Belə-belə diaqnozlar qoyur həkimlər. Mən bunu deyim yəni. Yəni oradan məni əlil arabası ilə çıxartdılar. 3000-də mən pul ödədim. Bu bir yana. Yəni mən o 3000 o qədər pullar ödəmişəm ki, Milano Hospitalda da yəni mən öz müraciətimlə bağlı olaraq oranın baş həkiminə müraciət elədim. Yəni dəfələrlə zəng elədim. Görüşmək istədim. Yəni məni rədd etdi, məni qəbul etmədi. Mən bilmək istəyirəm, yəni bu özəl klinikalar açılıbdır. Bu insanların, bizim kimi adi sadə vətəndaşlarının dərisini soydukları bəsdir, bizi əlil vəziyyətə qoyub belə şikəst bir vəziyyətə salıblar. Mənim sadəcə bir çıxış yolum var. Yəni və bir də yəni yenə də deyirəm, üzümü tuturam yenə də bizim bu
xanım, Mehriban xanımıza, yəni ondan mən köməkliyi istəyirəm, dəstək istəyirəm.